Vətən müharibəsində yaralanmış qazilərimizdən daha bir qrupu yüksək texnologiyalı protezlərlə təmin olundu. Ümumilikdə isə aşağı ətraflara amputasiya olunmuş 70 qazinin ən son texnologiyalı protezlərlə təminatı həyata keçirilib. Qazilərimiz deyir ki, onlara təqdim olunan protezlər rahat hərəkət etmələrinə imkan yaradır. Bugün şükürlər, artıq yüksək texnologiyalı protezlə təmin olunmuşuq. Yəni dövlətimizin biz qazilərə qarşısı böyükdür. Yəni hal-hazırda yüksək texnologiyalı protezlərlə təmin olunmamız isə bizə artıq həsası, yəni əl arabasız istifadəsini tam rahat əlverişli şərait yaradır. Yəni tam əvvəlki ayağın yarı qismindən də artığını bizə geri qaytarıb. Bir müddətdən sonra artıq hər kəsdən heç kimdən fərqlənməyəcək. Yəni hər bir şey tam rahatsızlığı var. Bu mənim üçün üstünlüyü odur ki, mən tək ayaq gəzəndə çox narahat olurdum. Yəni ki, hərəkət eləmək demək olar ki, olmurdu. Bugün şükür Allaha özüm rahat gördüyünüz kimi ayaq üstəyəm, rahat gəzirəm. Şükür Allaha indi öz-özümü idarə edə bilirəm, özüm yeriyirəm, yəni ki, özüm istədiyim yerə gedə bilirəm. Şükür Allaha ki, yəni son model protezlərlə təmin olmuşam. Yəni rahat, funksional, yəni insan orqanizminin hardasa 80-90% funksiyasını yəni yerinə yetirə bilir artıq. Yəni heç bir narahatçılıq hiss eləmirəm. Aşağı ətraflara amputasiya olunmuş qazilərlə yanaşı yuxarı ətraflara amputasiya olunmuş qazilərimizin də son nəsil protezlərlə təminatı üçün işlər davam etdirilir. Mərkəzimizin mütəxəssislər tərəfindən 70 nəfər hər qazimizi 72 ədəd protezlə təmin etmişik. Artıq bugünkü hazırlama prosesində daha 18 nəfərin protezlə təminatı aparılır. Düşünürəm ki, həftə sonuna qədər 10-15 nəfərin də protezi təqdim olunacaqdır. Digərlərinin protezlə təmin olunması üçün bütün məmulatlar sifariş verilib. Hazırda müəyyən sənədləşmələr aparılır, gömrük məntəqəsindədir. Düşünürəm ki, yaxın günlərdə həmin məmulatlar da əldə olunacaq və digər bizim qazilərimizin də protezləşməsi uğurla başa çatdırılacaqdır. Bizim istifadə etdiyimiz komplektləşdiricilər əsasən Almaniyanın Ottobuq firmasının məhsullarıdır ki, bu da belə məlum olduğu kimi dünyada lider firmalardan biridir bu sahə üzrə. Protezlərin hazırlanması isə, uyğunlaşdırılması isə bizim sırf mərkəzimizin və yerli mütəxəssislərin iştirakı ilə, daha doğrusu mütəxəssislər tərəfindən həyata keçirilir. Qeyd edək ki, dövlət hesabına təqdim edilən protezlər dünyada bu sahədə ən qabaqcıl olan istehsal sisteminin standartları əsasında hazırlanır.